Avropa Parlamentində Azərbaycanla bağlı qəbul edilmiş son qətnamə əslində Azərbaycan xalqının çoxdan gözlədiyi bir qətnamə idi. Bu qətnamədə dəqiqləşdirim ki, əsasən mövzu yalnız siyasi məhbuslar və Azərbaycanda insan hüquqları məsələsidir. Görünür, Avropa Parlamentinin rəsmiləri də nəzərə alıblar ki, Azərbaycanla bağlı qəbul edilən qətnamələrdə hər hansı bir formada Qarabağla bağlı, Ermənistanla bağlı bir məqam olanda Azərbaycan hakimiyyəti bundan yaxşı sui-istifadə edir, bütövlükdə qətnaməni çevirir Avropa Parlamentinin ermənipərəstliyinə. Orada yazılmış insan haqları ilə bağlı, siyasi məhdudlarla bağlı tələblər qalır arxa planda. Bu dəfə sanki bunların hamısı nəzərə alınıb və bu qətnamə yalnız və yalnız azərbaycanlıların, bu ölkədə yaşayan insanların hüquq və azadlıqlarının təmin olunması ilə bağlıdır. İlk növbədə Azərbaycan hakimiyyətindən tələb olunur ki, bütün siyasi məhbuslar 300 nəfərə qədər hamısı azad edilsin. Bu çox önəmlidir. Yəqin siz də xatırlayırsınız, hörmətli izləyicilər. Əvvəllər necə olurdu? Hansısa bir tanınmış siyasi məhbus azad olunan kimi bir sıra beynəlxalq təşkilatlar sanki növbə ilə hamısı başlayırdılar Azərbaycan hakimiyyətinə təşəkkür eləməyə. Həmin o bir nəfərin, iki nəfərin azad edilməsinə görə və çox vaxtda digərlərinin azad edilməsini tələb etməyi unudurdular. Bu zamanlardan da biz keçmişik. Amma indi bu dəfə biz fərqli bir münasibət gördük. Qubad İbadoğlunun azad edilməsindən sonra məsələyə münasibət bildirən Avropa İttifaqının, Avropa Şurasının və ABŞ Dövlət Departamentinin rəsmlərinin hamısı eyni cür açıqlama verdilər ki, Qubad İbadoğlunun əlbəttə ki, azad olunması yaxşı haldır, amma bütün 300 nəfərə qədər siyasi məhbus azad edilməlidir. Bu baxımdan Avropa Parlamentinin qətnaməsi məhz bütün siyasi məhbusların azad edilməsini Azərbaycan hakimiyyətindən tələb eləyir, çağırış eləmir, tələb eləyir və bu tələb yerinə yetirilməyəcəyi təqdirdə konkret sanksiyaları tətbiq etməyi Avropa Komissiyasının qarşısında vəzifə kimi qoyur. Hansı sanksiyalardan söhbət gedir? İlk növbədə bu Magnitski aktına uyğun olaraq vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalardan söhbət gedir. Biraz öncə, bir neçə gün öncə ABŞ Konqresində də belə bir sanksiya anons edilmişdi. Yəni, vəzifəli şəxslərə qarşı, xüsusilə hüquq mühafizə orqanlarının rəhbər işçilərinə qarşı, bu saxta quraşdırma cinayət işlərində iştirak edən müstəntiqlər, prokurorlar, məhkəmə hakimləri və rəhbərlik, o cümlədən prezident aparatının rəsmlərinə qədər vəzifəli şəxslərin və hüquq mühafizə orqanları rəhbərlərinin konkret olaraq ünvanlı sanksiyaya məruz qalmağından söhbət gedirdi. Bu dəfə Avropa Parlamenti hansısa bir siyahı elan etməyib, onu icra orqanı etməlidir. Amma sanksiyalardan istifadə etməyi Avropa Komissiyasına tövsiyə eləyib, əgər bu 300 nəfər siyasi məhbus azad edilməyəcəyi təqdirdə və bəlkə də ən vacibi, bu sanksiyalar siyasətində yəqin ki, ən təsirli, obrazlı desək, sanksiyaların o nüvə silahı, neft-qaz sanksiyalarıdır. Hətta onu da anons edib. Açıq şəkildə Avropa Komissiyasına tapşırılıb ki, Azərbaycan hakimiyyəti siyasi məhbusları azad etməyəcək və ölkədə digər fundamental azadlıqları da təmin etməyəcəyi təqdirdə Azərbaycanla həmin bu neft-qaz sahəsindəki strateji əməkdaşlıqdan imtina edilsin. Bu da bir önəmli mesajdır Azərbaycan hakimiyyətinə. Çünki uzun illər İlham Əliyev öz siyasətini onun üzərində qurub təbliğ edirdi ki, Avropanın enerji təhlükəsizliyi sanki bizdən asılıdır. Güya Azərbaycanın o qədər böyük rolu var ki, hər şeyə göz yumacaqlar həmin o enerji təhlükəsizliyinə görə. İndi məlum olur ki, Avropa Parlamenti məhz özü neft-qaz almaqdan imtinaya çağırır Azərbaycanla. Deməli, bu, Azərbaycan hakimiyyətini iki dəfə düşünməyə məcbur etməlidir. Və eyni zamanda Azərbaycan hakimiyyətinin bir yalanını da ortaya qoyub ifşa eləmiş olur ki, güya dünyanın, Avropanın konkret olaraq o qədər böyük ehtiyacı var ki, Azərbaycandan aldığı o neft qaza onun müqabilində hər şeyə göz yuma bilər. Məlum oldu ki, elə deyil. Zatən mən bir neçə həftə bundan öncə müsahibələrin birində vurğulamışdım bunu. Əgər Avropa Birliyi özünün bütün qaz tələbatının 45%-ni aldığı Rusiya qazından imtina eləyə bilibsə və bu işdən Rusiya ziyanlı çıxıbsa, indi Azərbaycan Avropanın qaz tələbatının yalnız
3%-ni yerinə yetirir, təmin edir. Yəni 15 dəfə az Rusiyadan Avropanın tələbatını ödəyir. O halda 45%-dən imtina edən qüvvə 3%-dən də hər zaman imtina edə bilər. Azərbaycan hakimiyyəti bunu nəzərə almalıdır. Bu sanksiyalarla bağlı, bu təzyiqlərlə bağlı, deməli, irəli sürülmüş tələblərin iki mühüm məqamını da mən vurğulamaq istəyirəm. Biri ondan ibarətdir ki, Avropa parlamentində çox ciddi bir az qala yeşillik var. İnsan haqlarının müdafiəsi ilə bağlı, konkret olaraq Azərbaycan hakimiyyətindən siyasi məhbuslara azadlıq tələb edilməsi ilə bağlı yeşilliyə yaxın bir mövqe var. Təsəvvür edin ki, bu qətnamənin lehinə 474 nəfər səs verib, əleyhinə 4 nəfər. Deməli, bu nəyi göstərir? Deməli, Avropa elitasında ümumi bir fikir var. Yəni, bu partiyalara görə fərqlənib eləmir. Hətta, məsələn, ola bilərdi ki, hansısa partiyalar, fraksiyalar bunun əleyhinə olardı və Azərbaycan hökuməti də müəyyən ümidlər qurardı ki, seçicilər olacaq, seçicilərdə Avropa parlamentinin tərkibi dəyişər, hansısa başqa partiyalar gələr. Elə ümidlər də yoxdur. Deməli, Avropadakı bütün böyük partiyalar Azərbaycan hakimiyyətindən siyasi məhbuslara azadlıq tələb edir. Yəni, bu məsələdə demək olar ki, konsensus var. Yeri gəlmişkən, eyni vəziyyət elə ABŞ-da da var. ABŞ-da da hər iki partiyadan olan kongresmenlər və senatorlar Azərbaycandan demokratiya tələb edir, insan hüquqlarına əməl edilməsini və xüsusilə də siyasi məhbuslara azadlıq tələb edir. Bunun altını cızmaq istəyərdim mən. İkinci, vurğulamaq istədiyim məqam ondan ibarətdir ki, çox aydın şəkildə görünür ki, ABŞ Kongresi və Avropa Parlamenti paralel hərəkət edir. Üstəlik, Avropa Şurası Parlament Assambleyası da. Yəni, qərbin o nüfuzlu qurumlarının arasında bir koordinasiya da var. Onların hamısı eyni vaxtda Azərbaycan hakimiyyətinin qarşısında konkret və bir mənalı tələblər irəli sürürlər və Azərbaycan hakimiyyətinə açıq şəkildə deyirlər ki, siyasi məhbusların azad edilməməsi və yer gəlmişən bu çox önəmlidir. Təkcə bunu da demirlər. Həm də ölkədə media azadlığı ilə bağlı, sərbəst toplaşma azadlığı ilə bağlı, ümumiyyətlə, fundamental hüquq və azadlıqların təmin olunması ilə bağlı dəyişikliyi olmayacaqsa, sanksiyalar olacaq. Bu baxımdan sizin sualınızın o hissəsinə də cavab verim ki, əlbəttə ki, əgər Azərbaycan hakimiyyəti öz siyasətində düzəliş etməsə, sanksiyalar olacaq. Çünki artıq həm Avropa Parlamenti, həm ABŞ kongresmenləri elə bir mövqeyə gəlib çatıblar, elə mesajlar verib, elə qərarlar anons ediblər ki, onların özünü də geri çəkilməyə yeri qalmır. Yəni, bu şəkildə tələblər irəli sürəcəksən və sənin tələblərin nəzərə alınmayacaqsan, ondan sonra nə deyib həmin o sanksiyaları sən tətbiq etməyəcəksən. Bu baxımdan hesab edirəm ki, Azərbaycan hakimiyyəti əgər Qubad İbadoğlunun ev dustaqlığına olsa da belə, azad edilməsindəki atdığı addıma bənzər addımları bundan sonra da atmasa, yəni siyasi məhbusları həbsxanada saxlamaqda israr eləsə, o zaman görünür ki, həqiqətən də sanksiyalar Azərbaycan hakimiyyətinə tətbiq ola bilər. Sanksiyalar hansı nəticələr doğura bilər Azərbaycan hakimiyyəti üçün? Ciddi nəticələr doğura bilər. Burada deməli siz fikir verməyin ki, Azərbaycan hakimiyyətinin təmsilçiləri belə özlərini ilə aparırlar ki, hər şey aydındır. Xüsusilə də siz də soruşursunuz, bu Milli Məclisin reaksiyası əlbəttə ki, çox qeyri-adekvat bir reaksiyadır. Azərbaycan Respublikasının İlham Əliyev tərəfindən təyin edilmiş deputatlarının reaksiyası. Mən xüsusilə orada bir məqamı vurğulamaq istəyirəm. Deməli, Milli Məclisin müvafiq sənədi axırda bu cümlələrlə bitir ki, heç kim bizim demokratikləşmə yolumuzdan döndərə bilməz. Güya ki, Avropa Parlamenti yaxud ABŞ Azərbaycan hakimiyyətini demokratikləşmə yolundan döndərmək istəyirmiş. İndi yığışıb bu təyin olunmuş deputatlar da açıqlama verirlər ki, heç kim bizi demokratikləşmə yolundan döndərə bilməz. Demokratikləşmə dilinizə gəlməyə başlayıb, bunun özü yaxşı əlamətdir. Deməli, hətta deməli bu adamlar da başa düşüblər ki, görünür demokratikləşmə dünya trendidir və məcburən istəməsələr də, nə qədər müqavimət göstərsələr də ona gəlib çıxacaqlar. İndidən ayaq yeri qoyurlar ki, güya bu bizim özümüzün siyasətimizdir. Görürsünüz də burada ölkənin daxilində də hökumətə bağlı olan hüquq müdafiəçiləri dalbadal açıqlamalar verirlər ki, heç bir beynəlxalq təzyiq Azərbaycan hökumətinə təzyiq edə bilməz, amma Azərbaycan hakimiyyəti özü, deməli, çox humanistdir, lazım bildikcə siyasi məhbusları azad eləyəcək. Olsun, necə özlərinə təsəlli verirlər, versinlər, amma Azərbaycan indiki düşdüyü bu durumdan çıxmalıdır.
siyasi məhbuslar həqiqətən də azad edilməlidir. Ölkədə insan haqlarının üzərinə qoyulmuş bu qadağalar götürülməlidir. Sanksiyaların zərəri isə həddindən artıq böyükdür. Mən bunu daha detallı indi danışmayacağam. Bəlkə o sanksiyalar reallaşma mərhələsinə gələrsə, yəni başqa bir variant qalmasa, sanksiyalar labüdləşsə, o zaman biz onu detallı şəkildə müzakirə edə bilərik. Amma bəri başdan deyim ki, sanksiyalar həm ayrı-ayrı vəzifəli şəxslər üçün təsirlidir. Məsələn, xüsusilə də Avropa İttifaqının sanksiyaları, bunu açıq demək lazımdır ki, Azərbaycan hakimiyyətində təmsil olunan bütün vəzifəli şəxslər üçün kifayət qədər ağır zərbədir. Çünki mən mümkün sayıram ki, ABŞ-da mülkiyyəti olmayan, ABŞ-a müalicə üçün getməyən vəzifəli şəxslər ola bilər. Amma demək olar ki, Azərbaycanda icra başçısı daxil olmaqla və ondan yuxarı deputatlar da daxil olmaqla, nəinki generallar, nazirlər və s. onların hamısının ailə üzvləri var Avropada, böyük şirkətləri var Avropada, başları dağrıyan kimi gedib Avropada müalicə olunurlar və bütün demək olar ki, ailələrin, o korrupsiya ilə məşğul olan ailələrin hamısının hansısa təmsilçisi artıq Avropada oturublar. Və ona görə də belə heç belə belə deyək, çox bərk getməyən korrupsiyonerlərin də hansılar ki, Londonda, Parisdə, Berlində özünə icazə vermir, özlərini gizlədirlər. Heç onların da heç olmasa Praqada, Çexiyada hansısa əmlakları var. Ona görə də deməli bu sanksiyalar birincisi ölkənin vəzifəli şəxsləri üçün kifayət qədər təsirlidir. İkincisi bu sanksiyaların tətbiq olunması mərkəzdən qaçma qüvvələrini artıracaq hökumət komandasında. Artıq müəyyən vəzifəli şəxslər oyundan çıxmağa çalışacaqlar. Çünki o sanksiyalardan yayınmaq üçün komandadan qaçmaq, çıxmaq lazım gələcək. Və nəhayət sanksiyalar hakim ailənin özü üçün çox təhlükəli ola bilər. Bilirsiniz, Azərbaycan hakimiyyəti o milyardları toplamayıb ki, sonra da onların hamısının üzərinə əl qoyulsun. Deməli, biz bunu vaxtilə görmüşük. Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyev həbs olunan zaman ABŞ kongresmeni, Helsinki komissiyasının o zamanki sədri Christopher Smith deməli bir qanun layihəsi vermişdi və həmin sanksiya layihəsində birbaşa İlham Əliyev və onun həyat yoldaşına qarşı sanksiyaların tətbiq olunmağından söhbət gedirdi və biz onun necə bir rezonans yaratdığını ölkədə gördük və Mehman bəyin də hansı sürətlə azad edildiyini də gördük. Ona görə sanksiyalar əlbəttə təsirlidir. Mən hələ o barədə demirəm ki, inşallah ki, Azərbaycanda işlər o mərhələyə gedib çıxmaz ki, Azərbaycanın neft-qaz sektoruna da sanksiya qoyulsun. Bunu heç kim istəmir və mən çox ümidliyəm ki, işlər o yerə gedib çıxmayacaq. Çünki Azərbaycan hakimiyyəti başqa məsələləri bilməyə bilər. Amma sanksiyaların nə qədər böyük gücə sahib olduğunu dəqiq bilirlər. Xüsusilə də bizim iqtisadiyyatımızın neftdən, qazdan asılı olduğunu da yaxşı bildiklərinə görə, həmin o neftə və qaza qoyulması ehtimal olunan sanksiyaların ölkə üçün dağıdıcı ola biləcəyini də çox yaxşı bilirlər. Ona görə də açığı hesab edirəm ki, bu sanksiyalarla təhdid siyasəti özü sanksiyalar hələ tətbiq olunmamış müəyyən nəticələr verməyə başlayacaq.